Kiməsə yaxşılıq edin, sonra bu haqda heç kimə danışmayın. Əksəriyyətimiz bəzən kiməsə yaxşılıq edirik, amma mütləq bunu başqasına danışaraq, ürəyimizdə təqdir olunacağımızı umuruq. Səxavətimizi və yaxşılığımızı kiməsə danışmaqla özümüzü çox başa düşən bir adam kimi hiss etməklə yanaşı, necə xeyirxahlığı sevən və yaxşılıq görməyə layiqli olduğumuzu da xatırladırıq. Hər bir yaxşılıq gözəldir. Amma etdiyidən sonra bu barədə heç kimə danışmamaq ayrı bir aləmdir. İnsan başqalarına nəsə verəndə özünü çox yaxşı hiss edir. Etdiyiniz yaxşılıq haqqında danışaraq bu gözəl hissin təsirini azaltmaqdansa, heç kimə bir söz deməyin və bütün xoş duyğuları özünüzə saxlayın. Həqiqətən də insan nəsə verəndə qarşılıq gözləməməlidir. Tutduğunuz əməli dilinizə gətirməsəniz, sözün əsl mənasında əvəz istəməmiş olursunuz. Mükafatınız isə ürəyinizin bürüyən xoş hissləri olacaqdır. Gələn dəfə kiməsə yaxşılıq etsəniz, bunu özünüzə saxlayın və vermə prosesini, ləzzətini yaşayın. Qoyun diqqəti başqaları çəksin. Sizə yönələcək diqqətə ehtiyac duymayıb, o anın şövqünü başqalarına verdiyiniz vaxt insan ruhunu sehirli bir əhval bürüyür və çox fərqli bir rahatlığa qərq olursunuz. Həddindən çox diqqətlə duyduğunuz ehtiyac bizim eqoist cəhətimizdir və tez-tez deyir, mənə baxın. Mən fərqliyəm, mənim söhbətlərim sizinkilərdən daha maraqlıdır. İçimizdən gələn həmin səs bunları deməyə də bilər, amma gizli-gizli mənim müvəffəqiyyətlərim sizinkilərdən biraz daha əhəmiyyətlidir fikrinə inanır. Eqomuz həmişə görülmək, dinləmək, hörmət görmək və xüsusi davranılmaq istəyir. Çox vaxt da bu başqalarını bir kənara itələyib özümüzü qabağa çıxarmaq mənasına gəlir. Həmin cəhətimiz ucbatından başqalarının sözünü kəsirik. Ya da mövzunu və diqqətini yenidən bizə yönəlməsi üçün danışma növbəsini gəlib çatmasını böyük səbirsizliklə gözləyirik. Bundan xeyli zərər görsək də, təəssüf ki, əksəriyyətimizdə həmin vərdiş az-çox vardır. Lakin danışanlarla müdaxilə edib, mövzunu yenidən özünüzü çəkdiyiniz zaman həm söhbətiniz və həm söhbətdən aldığı zövq azaldırırsınız və bu da insanlardan uzaqlaşmağınıza səbəb olur. Nəticədə hamı uduzur. Gələn dəfə bir dostunuz sizə başına gələn bir hadisəni danışanda və yaxud öhdəsindən gəldiyi bir işin sevincini sizinlə bölüşəndə diqqətli olun. Könlünüzdən mütləq özünüzdən bəhs edən bir cavab vermək keçəcəkdir. Bu vərdişdən yaxa qurtarmaq asan olmadığı qədər də xoşa gələndir. Həmçinin o anda diqqət çəkmək olan azlığınız ört bastır edib, şövqü başqasının duymasını icazə verməklə gələn özünü inam və şirin rahatlıq vardır. Ona görə də dərhal ortalığa atılıb, mən də bir dəfə belə etmişdim ya da tap görün bugün nə etmişəm, deyərək dil-dil ötmək yerinə sözünüzü udun və baş verənlərə tamaş edin. Təkcə çox yaxşı etmisən və ya bundan biraz da danış görək deməklə kifayətlənin. Sizinlə danışan şəxs bu söhbətdən çox böyük zövq alacaq, çünki ona diqqətlə qulaq asırsınız və rəqabət atmosferi yaratmırsınız. Bunun nəticəsi olaraq, həmin adam özünü daha yaxşı hiss edəcək, daha etibarlı və maraqlı olacaqdır. Həmçinin danışma növbəsinə vaxt gəlib çatacaq deyə gərgin olmadığınız üçün siz də çox rahat olursunuz. Təbii ki, təcrübələrin qarşılıqlı danışılmasının münasib olduğu və diqqəti bütünlüklə başqasına vermək əvəzinə bölüşməyin də lazım gəldiyi məqamlar vardır. Mən burada diqqəti başqalarından qamarlayıb götürmək hissindən bəhs edirəm. Görəcəksiniz ki, diqqət mərkəzi olmaq həvəsini öldürdüyünüz təqdirdə marağı üzərinizdə cəlb etmək ehtiyacının yerini bunu başqalarının ötürməkdən doğan səssiz daxili rahatlıq alacaqdır. Hazırki anı yaşamağı öyrənin. Rahat həyat sürməyinizin hazırki anı yaşaya bilməyimizlə çox böyük əlaqəsi vardır. Bir gün və ya bir il bundan əvvəllər nələr baş verdiyi yaxud sabah nələr ola biləcəyini heç bir əhəmiyyəti yoxdur. Sizin mövcud olduğunuz yer hal-hazırki andır, bu həmişə belədir. Digər ki, əksəriyyətimiz eyni vaxtda çox şeyin dərdini çəkməkdə ustalaşmışıq. Keçmişdəki problemlərimiz və gələcəyə dair qayğılarımız yaşadığımız ana hökm etdikcə, biz də təlaşlarla və ümidsizliklə dolu böhrana giririk. Bu haldaykən həyatdan zövq almağı, prioritetlərimizi və xoşbəxtliyimizi yaxın tarix üçün təxirə salaraq, gələcəkdəki bir günün bu gündən daha yaxşı olacağını inanmağa çalışırıq. Çox təəssüf ki, indi bizə gələcəyə baxmağımızı diktə edən şuur bunu həmişə təkrarlaya və həmin bir gündə gəlib çıxmaq bilmir. John Lennon'un bir sözü var. Həyat biz başqa planlar qurmaqla məşğul ikən baş verənlərdir. Biz özümüzü bu
bu başqa planları həsr etdiyimiz vaxt uşaqlarımız böyüyür, sevdiyimiz insanlar bizdən uzağa köçürlər, kimsə ölür, bədənimiz get-gedə formasını dəyişir, həmçinin xəyallarımız uçub gedir. Uzun sözün qısası həyatı qaçırırıq. Çox adam həyatını sanki gələcəkdə geyəcəyi bir paltarın geyilib baxılması prosesi kimi yaşayır. Lakin heç də elə deyildir. Heç kimə sabah burada olacağına dair zəmanət verilmir. Sahib olduğumuz və nəzarət edə biləcəyimiz yeganə məqam hal-hazırki vaxtdır. Diqqətimizi yaşadığımız məqama cəmləşdirə bilsək, içimizdəki qorxunu söküb ata bilərik. Bu qorxu gələcəkdə baş verə biləcəyindən qayğılandığımız hadisələrdən ibarətdir. Pulsuz qalacağımız, uşaqlarımızın başı bəlaya düçar olacağı, qocalıb öləcəyimiz üçün keçirdiyimiz təlaşlardır. Qorxu ilə mübarizə aparmaq üçün ən yaxşı yol diqqətinizi yenidən indiki zamana yönəltməkdir. Mark Twain'in çox gözəl bir sözü vardır. Həyatım boyunca çoxlu qorxunc hadisələrlə qarşılaşdım. Bunlardan bir neçəsini isə həqiqətən yaşadım. Yəqin heç kim bu mövzunu belə lakonik açıqlaya bilməz. Bundan sonra diqqəti hal-hazırda olduğunuz yerə və həmin ana verməyə çalışın. Zəhmətinizin qarşılığını 1:5 alacaqsınız. Sizdən başqa hamının bilikli olduğunu düşünün. Bu strategiya böyük ehtimalla sizə qəbul etməyə heç təvəssünüzün olmadığı bir işin tətbiqi üçün fürsət yaradacaq. Amma bircə dəfə sınaqdan keçirdikdən sonra bunun şəxsi inkişafınızda ən yararlı üsullardan biri olduğunu görəcəksiniz. Sər lövhədən və gördüyünüz kimi bu metodun əsas məğzi qarşılaşdığınız hər bir kəsin son dərəcədə bilikli olduğunu düşünməkdir. Yəni sizdən başqa hamının. Rastınıza çıxan hər bir kəs sizə nəsə öyrətmək üçün gəlmişdir. O əsəbləri yerindən oynadan sürücü və ya tərbiyəsiz gənc sizə səbir dərsi verə, qulaqları deşən punk müğənnisi isə sizi dərhal hüküm verməməyini öyrədə bilər. Sizin vəzifəniz həyatınızdakı insanların sizə nə öyrətdiyinə qərar verməyə çalışmaqdır. Buna edə bilərsiniz. Başqalarının nöqsanları sizi daha az əsəbləşdirəcək və narahat edəcək. Bu düşüncəni vərdiş halına gətirə bilsəniz, çox razı qalacaqsınız. Çox vaxt həmin adam sizə nə öyrətdiyini kəşf etdiyiniz an qəzəbinizi cilovlamaq asanlaşacaq. Məsələn, posta növbətə dayanmışsınız və kassa arxasındakı məmur həddən artıq yavaş-yavaş hərəkət edir. Dərhal hiddələnmək əvəzinə özünüzdən soruşun, mənə nə öyrətmək istəyir? Alacağınız dərs başqasını başa düşmək ola bilər. İnsanın sevmədiyi işdə işləməsinin nə qədər çətin olduğunu fikirləşirsiniz. Bəlkə də o anda səbirli olmaq haqqında bir dərsə ehtiyacınız vardır. Növbədə dayanmaq səbirsizlik vərdişini aradan qaldırmağın ən təsirli yoludur. Bunun necə əyləncəli və asan olduğunu görüb heyrətlənəcəksiniz. Yeganə edəcəyiniz hərəkət baxışınızı niyə mənə bunu edirlər sualından mənə nə öyrətməyə çalışırlar nöqtəyi nəzərə çevirməkdir. Günü bugündən başlayaraq ətrafınızdakı məlumatlı insanlara nəzər salın. Qoyun çox vaxt başqaları haqlı olsun. Özünüzdən soruşmalı olduğunuz ən vacib suallardan biri budur. Haqlı olmaq istəyirəm, yoxsa xoşbəxt. Əksər hallarda eyni vaxtda hər ikisini etmək qeyri-mümkündür. Haqlı olmaq və iddialarımızı müdafiə etmək həm zehni enerjimizin böyük bir hissəsini aparır, həm də həyatımızdakı insanlara aramızda soyuqluq yaradır. Haqlı çıxmaq ehtiyacı və ya başqasının haqsızlığını sübut etmək arzusu ətrafınızdakı insanları daima müdafiə vəziyyətində olmağa yönəltməklə yanaşı, biz də təzyiq altına saxlayır. Buna baxmayaraq, çoxumuzu öz həqiqətlərimizi ya da digərlərinin səhvlərini qəbul etdirməyə çalışaraq vaxt və enerji itiririk. Bir çox insan bilə-bilə və ya bir ixtiyar başqalarının səhv olduğunu sübuta yetirdiyi təqdirdə onların bunu minnətdarlıqla qarşılayacağını yaxud ən azından nəsə öyrənəcəklərini güman edir. Bu çox səhv fikirdir. Bir fikirləşin, bugünə də heç haqsız olduğunuz deyən bir adama sən haqlısan, mənə səhv olduğumu göstərdiyin üçün çox təşəkkür edirəm demişsinizmi? Ya da tanıdıqlarınızdan kiməsə səhvini düzəltdiyiniz və yaxud haqlı çıxdığınız üçün sizə minnətdarlığını bildiribmi? Minnətdarlıq bir tərəfə, bunu heç qəbul edibmi? Əlbəttə etməyib. Əslində məsələ belədir, hamınızın düzəltməyə nifrət edirik. Hamımız irəli sürdüyümüz mühakimələrə başqaları tərəfindən hörmət göstərilməsini və bunların başa düşülməsini istəyirik. İnsanların ən böyük arzularından biri başqaları tərəfindən diqqətlə dinlənilməkdir. Həmçinin qulaq asmağı bacarmaqları hamı tərəfindən ən çox sevgi və hörmət görmələridir. Qarşılarındakı insanı 2 dəqiqədən bir düzəltməyə vərdiş edənlər isə çox sevmirlər və hamı onlardan qaçmağa çalışır. Bütün bunların haqlı çıxmağın heç vaxt münasib olmadığı mənasına gəlmir. İnsanın həqiqətən haqlı çıxmasının labud olduğu və özünün də istədiyi hallarda mövcuddur.
irqçi xarakter daşıyan şəhərlə qarşılaşdığınız vaxt olduğu kimi heç vaxt dala çəkilmək istəməyəcəyiniz prinsiplə ola bilər. Bu halda fikirlərinizi açıq şəkildə demək vacibdir. Amma çox vaxt insanın egosu üzə çıxır və qovxasız keçməsi mümkün olan bir söhbətin gedişatını pozur. Bu mütləq sürətdə haqlı çıxmaq istəyindən və ehtiyacından qaynaqlanır. Daha səmimi və mehriban olmağın ən yaxşı yolu haqlı çıxmağın zövqünü və şövqünü başqalarını ötürməkdir. Qondarma vərdişinizdən əl çəkin. Bu xasiyyətinizi tərgitmək nə qədər çətin olsa da, əziyyətinizə dəyəcəyinə əmin olun. Kimsə sizinlə, məncə ən vacib şey deyə sözə başladığı zaman dərhal onun sözünü kəsib, yox daha vacibidir budur və ya buna bənzər yüzlərlə sözü düzəltmək əvəzinə qarşıdakı insanın şərhinin dəyişilməz qalmasını icazə verin. Beləliklə, ətrafınızdakı insanlar sizə qarşı daha az müdafiə mövqeyi olacaq, daha çox sevgi bəsləyəcəklər. Səbəbini başa düşməsələr də, sizə qarşı düşündüklərindən də çox heyranlıq duyacaqlar. Siz də onların xoşbəxtliyini görərək, bunun ego qovxasından daha çox məmnunluq verdiyini kəşf edəcəksiniz. Ən əsas prinsiplərdən və ürəyinizdə formalaşan fikirlərdə güzəşdə getməyiniz vacib deyil. Amma bu gündən başlayın və qoyun, çox vaxt başqaları haqlı olsun. Daha səbirli olun. Qarşınıza məqsəd qoyduğunuz, daha səmimi və mehriban bir şəxsiyyət yaratmaq yolunda səbirli olmaq çox böyük əhəmiyyət malikdir. Daha səbirli olduqca həyatın sizin istəyinizə uyğun şəkildə keçməsi üçün inadlaşmaqdan əl çəkib mövcud vəziyyəti qəbul etməyə başlayırsınız. Səbirsiz həyat çox bezdirici ola bilər. Asanlıqla özünüzdən çıxıb qəzəblənə bilərsiniz. Səbir həyatınızın sükunət və qəbullanma gətirir. Səbirli olmaq xoşunuza gəlməsə də, ürəyinizin hal-hazırda yaşadığınız an üçün hazır etməlisiniz. Basabas bir tıxacda qalıb, görüşə gecikəndə ürəyinizi o an aça bilmək, düşüncələrinizi nəzarətdən çıxıb beyninizdə uçqun yaradacaq, qartopuya çevrilməmişdən qabaq, özünüzə sakit olmağı xatırlatmaq deməkdir. Dərindən nəfəs alın və işin əsl mahiyyətinin yanında gecikməyin həqiqətən xırda bir şey olduğunu yadınıza salın. Səbir həm də başqa insanların pis niyyətli olmadığını da görə bilməkdir. Həyat yoldaşım Krislə, mənim 4 və 7 yaşlarında 2 uşağım var. Mən bu kitabı yazanda 4 yaşlı qızım dəfələrlə otağıma girib, işimi yarımçıq qoyub. Bu müdaxilə yazısı üçün çox xoşa gəlməz haldır. Buna baxmayaraq, öyrəndiyim və çox vaxt tətbiq etdiyim üsullardan biri qızımın hərəkətlərindəki məsumiyyəti görüb, işimi yarımçıq saxlamasının nəticəsinin üstündə dayanmamaqdır. İşimi qurtara bilmirəm. Beynimdə qurduğum fikirlər uçub gedir. Bugün işləmək üçün fürsətim yalnız bu idi. Bunun yerinə qızımın nə üçün mənim yanıma gəldiyini özümə xatırladıram. Yanıma gəlməyinin səbəbi işimə mane olmaq yox, məni sevməkdir. Bu xoş niyyəti yadıma saldıqda dərhal içimdə səbir yaranaraq diqqətimi ona qaytarır. Alovlanmağa hazır şəkildə gözləyən qəzəb qığılcımları o dəqiqə sönür və bir daha belə gözəl uşaqlarım olduğu üçün bəxtimin necə gətirdiyini öz yadıma salıram. Bunu yaxşıca öyrənmişəm. Hadisələrə kifayət qədər dərindən baxa bilsəniz, həm insanlarda, həm də sizi yoran situasiyalarda heç bir pis niyyətin olmadığını görəcəksiniz. Bunu görmək sizi daha səbirli və sakit bir insan edəcək. Qəribəsi də budur ki, əvvəllər sizi əsəbləşdirən bir çox vəziyyətdən zövq almağa başlayacaqsınız. Səbirli olmaq üçün məşqlər edin. Səbir şuurlu bir məşq proqramı ilə çox inkişaf etdirilməsi mümkün olan bir işdir. Öz səbrimi dərinləşdirə bilmək üçün tapdığım çox təsirli bir üsul məşq edəcəyim müəyyən dərs saatlarla yaratmaq oldu. Bu anlarda ağlımı bütünlüklə yönləndirib, səbr etmə sənətinə, təkmilləşdirməyə çalışıram. Həyatın özü bir məktəb, dərsin mövzusu da səbr olur. 5 dəqiqəli dərslərlə başlayıb, vaxt keçdikcə səbir dairəniz genişləndirə bilərsiniz. Özünüzə bunları deməklə başlayın. Bu andan etibarən 5 dəqiqə boyunca heç nəyin mənə əsəbləşdirmədiyini icazə verməyəcəyəm. Səbirli olacağam. Nəticə sizi çox təəccübləndirəcək. Xüsusilə, qısa müddətli olduğunuz bildiyiniz üçün səbirli olmaq niyyətiniz səbir dairənizi bir anda genişləndirəcəkdir. Səbir elə keyfiyyətdir ki, müvəffəqiyyət burada öz-özünü bəsləyir. 5 dəqiqəlik uğurla tətbiq etdikdən sonra bundan daha uzun müddətlərə də səbirli olduğunuzu görəcəksiniz. Vaxt keçdikcə həqiqətən də səbirli bir insan ola bilərsiniz. Evdə az yaşlı uşaqların olduğundan səbir artırmaq məşqlərini etməyimi geniş imkan yaradır.
Məsələn, vacib telefon danışıqlarımı düz ortasında hər iki qızım da mənə suallar yağdıraraq özümə belə deyirəm. İndi səbirli olmaq üçün çox münasib bir məqamdır. Yarım saat boyunca bacardığım qədər səbirli olacağam. Gördüyünüz kimi, çox çalışaraq müddəti 30 dəqiqəyə qədər uzatmışam. Zarafat bir yana, işə yarayır. Mənim evimdə çox şey yaradı. Soyuq qanlı olub, qəzəbimi cilovlayanda, sakit, amma qərarlı bir şəkildə uşaqlarıma əsəbi olduğum vaxtlardan daha çox təsir edib yönləndirə bilirəm. Səbirli olmaq üçün etdiyim ciddi cəhdlər anım daha uzun yaşamağıma səbəb olur və bu hadisənin keçmişdə daha çox baş verdiyini fikirləşirəm. Ən gözəli də odur ki, mənim səbirli davranışım uşaqlara da sirayət edir və atalarını narahat etməyim də elə də əyləncəli olmadığına qərar verirlər. Səbirli olmaq hadisələrə düzgün baxmağıma rəva verir. Ən çətin vəziyyətdə də qarşıma çıxan problemin ölüm-itim məsələsi yox, sadəcə aşılması lazım olan kiçik bir mani olduğunu xatırlayıram. Səbirli olmayanda həmin ssenari qarşılıqlı qışqırma, qəzəblənmə, inciklik və yüksək təzyiqlə yol açan həyatı məsələyə çevrilə bilər. Uşaqlarınızın, müdürünüzün, çətin bir insanın və ya vəziyyətin öhdəsindən gəlmək istəsəniz, ya xırdaş eləyən dərdini çəkmək istəmirsinizsə, səbrinizi artırmaq çox yaxşı bir başlanğıc olacaqdır. Evgəlini əvvəlcə siz uzadın. Çoxumuz mübahisə, anlaşılmazlıq və ya verilmiş tərbiyədən qaynaqlanan, fərqliliklərdən yaranan kiçik inciklilərdən dörd əlli yapışırıq. İncidiyimiz insan dostumuz və ya qohumumuz olsa da, inadla onun bizə əlini uzatmağını gözləyirik. Onu bağışlamaq və köhnə münasibətə yenidən başlamaq üçün bunun yeganə yol olduğunu inanırıq. Səhhəti çox da güclü olmayan bir xanım dostum bu yaxınlarda mənə 3 ildən bəri oğlu ilə danışmadığını dedi. Niyəsini soruşdum. Mənə gəlini ilə bir mövzuda sözlərini çəp gəldiyini və oğlu birinci zəng vurmasa onunla heç vaxt danışmayacağını söylədi. Onu özünün əl uzatmasını təklif edəndə əvvəlcə etirazını bildirdi və bunu edə bilmərəm, çünki o özü istəməlidir, dedi. Qadın yeganə oğlunu əlini uzatmağa ölməyə də hazır idi. Bir az şirin dil töküb onu yola gətirəndən sonra zəng vurmağa razılaşdı. Nəticədə oğlu anasını zəng etdiyi üçün mütəəssir oldu və özür üzr istədi. Həmişə olduğu kimi tərəflərdən biri fürsət tapıb dostluq əlini uzatsa, bundan hamı qazanclı çıxar. Həmişə qəzəbimizi ilişib qalanda xırda şeyləri beynimizdə canlandırarıq. Həqiqətən də böyük məsələ həddinə çatdırırıq. Sanki haqlı çıxmağımız xoşbəxtliyimizdən də əhəmiyyətli görünür. Lakin heç elə deyil. Əgər daha sakit yaşamaq istəyirsinizsə, haqlı çıxmağın özünü xoşbəxt etməkdən heç vaxt vacib olmadığını başa düşməlisiniz. Xoşbəxtliyə gedən yol mühakimələri bir kənara atıb sevgi ilə əlini uzatmaqdır. Qoyun başqaları haqlı olsun. Bu sizin haqsız olduğunuz demək deyil. Hər şey yoluna düşəcəkdir. Sizin işin ucunu buraxmağın rahatlığı və haqlı olmağın başqalarına ötürməyin sevincini yaşayacaqsınız. Əlini uzadıb haqlılığı başqalarına verdikdə, onlar da sizə qarşı özlərini daha az qoruyub mehriban olacaqlar. Çox vaxt onlar da sizə əl uzadacaqlar. Amma əgər bu ehtimal özünü təsdiqləməsə, heç ürəyinizə salmayın. Daha çox sevgi dolu bir dünya yaratmaq üçün öhdənizə düşəni etməyiniz verdiyi daxil sakitlik sizə bəs edər. Özünüzdən soruşun. Bir ildən sonra bunun bir əhəmiyyəti olacaqmı? Demək olar ki, hər gün öz-özümlə adını zaman içində qoyduğum bir oyun oynayıram. Həmin vaxt ürəyimi sıxan məsələ nə olursa olsun, təkidlə onun əhəmiyyətli olduğunu inanmaq kimi bir səhv etdiyim üçün bu oyunu uydurdum. Həmin anlarda ürəyimi sıxan məsələlərin əhəmiyyətini şişirtməklə səhv etdiyimi başa düşdüm. Bu oyunu uydurdum. Oyunu oynamaq üçün yeganə qayda belədir. Hal-hazırda ürəyinizə sıxan vəziyyət nə olursa olsun, bunun indi yox, bir il sonra olduğunu təsəvvür etməkdir. Sonra özünüzdən soruşun, bu hadisə doğrudanmı mənim fikirləşdiyim qədər mühümdür? Mində bir ehtimalla belə ola bilər, amma çox vaxt heç o qədər də önəmli olmur. İstər həyat yoldaşınızla, uşağınızla və ya müdürünüzlə yaşanmış mübahisə, istərsə də əldən çıxmış bir fürsət, itirilmiş pul qabı, işinizlə bağlı bir layihənin anılmaması, topuğunuzun buruxulması və başqa problemlər olsun. Böyük ehtimalla bir ildən sonra vecinizə də olmayacaq. Həyatımıza heç bir təsir göstərməyən xırda bir detaldan başqa bir şeyə sahib ola bilməyəcəksiniz. Bu asan oyun bütün problemlərinizi həll etməsə də, sizə ehtiyacınız olduğunuz nöqtəyə nəzəri qazandıracaq. Əvvəllər ürəyimə çox saldığım məsələlər, indi baxanda gülməkdən özümü saxlaya bilmirəm. Artıq enerjim, əsəb və problemin altında
əzlərək sərf etməkdənsə, onu həyat yoldaşıma və uşaqlarıma ayıraram. Yaradıcı fikirlər üçün daha çox gücüm olar. Həqiqəti qəbul edin. Həyat ədalətli deyil. Bir dostumla həyatdakı ədalətsizliklərdən danışanda mənə dediyi sözləri xatırlayıram. Kim deyib ki, həyat ədalətlidir ya da elə olmalıdır? Sözün düzü yaxşı sual idi və cavanlığımda mənə öyrədilən bir ifadəni yadıma salmışdı. Həyat ədalətli deyil. Bu hökm kefinizi pozsa da tamamilə doğrudur. Həmçinin bu həqiqəti qəbul etmək insanı sakitləşdirir. Əksəriyyətimiz də işlətdiyi bir səhv ondan ibarətdir ki, həyatın ədalətli olduğuna və ya bir gün elə olacağına inanırıq. Özümüz və başqaları üçün qüssələnirik. Bununla həyatda doğru saymadığınız hadisələrə görə sızlayıb şikayətlənəndə çox vaxt itiririk. Başqalarının dərdlərini bölüşəndə həyatın ədalətsizliyindən göz salıb bu haqsızlıqdır deyə kileylənirik. Amma heç də bizə belə bir vəd verilmədiyinin fərqinə varmırıq. Həqiqəti qəbul etməyin ən gözəl xüsusiyyətlərindən biri də odur ki, əlimizdəki mövcud imkanlarla bacardığımız ən yaxşısını etməyə məcbur qalırıq və qoymuruq ki, özümüzə yazığımız gəlsin. Bunu da bilməliyik ki, hər şeyi qüsursuz hala gətirmək həyatımızın vəzifəsi deyildir. Bunun mübarizəsi sadəcə bizə düşməkdir. Müvafiq həqiqəti qabaqcadan qəbul etməyin başqa bir faydası da bizi başqalarının halına kədərlənməyimizə imkan verməməsidir. Çünki onda hər kəsin müxtəlif ehtiyatlara, güclərə malik olduğunu və fərqli maniyələrlə qarşılaşdığını başa düşəcək. Bu anlayışın maniyə, iki uşağın böyütməyimdə kimə kömək edib etməyəcəyimi müəyyənləşdirmək, kimi çətin qərarla verməyimdə ya da özümün qurban olduğu, haqsızlığa məruz qaldığımı hiss etdiyim şəxsin məsələlərimdə çox faydası dəymişdir. Bunu ağlıma gətirdiyim anda həqiqətlərə gözümü açıram və tarazlığını itirən sükanımı düzəldirəm. Həyatın ədalətli olmadığını qəbul etmək heç də həyatımızın daha da yaxşılaşdırmaq üçün cəhd göstərməmək demək deyildir. Əksinə, əlimizdən gələni əsirgəməməliyik. Həyatın ədalətli olmadığını başa düşüb qəbul etməsək, həm özümüzə, həm də başqalarına mərhəmət hissi yaranır. Mərhəmət isə təbii ki, məğlubiyyəti qəbul edən bir duyğudur və heç kimə bir faydası toxunmadığı kimi hamının daha çox pis hiss etməsinə səbəb olur. Amma həyatın ədalətli olmadığını başa düşsək, həm özümüzə, həm də başqalarına qarşı şəfqət duyacaq. Şəfqət də toxunduğu hər yerə sevgi və fəzilət yayar. Ürəkdən gələn bir hissdir. Gələn dəfə həyatın haqsızları haqqında düşünəndə özünüzə bu sadə həqiqəti xatırladın. Bir anda yazıqlıq kimi hisslərdən uzaqlaşaraq pozitiv fəaliyyətə keçəcəksiniz.